Lavit sözü mənası tutmaq. Bəli. Lavit miyaç. Liçic uçmaqdır, bəli. Plavaç üzməkdir. Yexać getmək minik vasitəsilə. Putешествовать səyahət etmək. Fotoğrafировать isə şəkil çəkmək. Səyahət etmək, şəkil. Tak, yexać sözünü deməli feilimiz bizim. Yexać minik vasitəsilə istifadə olunur, minik vasitələri ilə. Nə ilə sən gedirsən, na çom ты едешь. Nə ilə gedirsən, na çom ты едешь. На машине, на автобусе, на метро, на такси, на velosipedi. Amma uçanda лететь. Əlbəttə ki, biz samolyotla uçuruq. Лететь на самолете. Sonra, bəli, sonra gələcək zaman быть feili burada istifadə olunub. Amma mən sizə demək istəyirəm ki, bu быть feili danışıq dilində az istifadə olunur. Yaxşı, siz biləsiniz. İndi biz gələcəkdə sizlə növbəti dərslərdə keçəndə mən sizə başa salacağım. Hələlik bunlar başlayırlar da. Başlayırıq biz sizlə. Gələcək zaman tanış oluruq oynama, belə deyək. Deməli, быть feili feilin məstər forması ilə istifadə olunur. Çünki 2 dənə dalbadal feildir. Быть dəyişir, ikinci feil məstər formasında qalır. Qeyri-müəyyən növ feillərlə istifadə olunur. Yalnız быть feili. Yadımızda saxlayaq. Yalnız qeyri-müəyyən növ. Bəli, müəyyən növ feillərlə istifadə olunmur heç vaxt. Yəni, bu читать, я буду читать, я буду спать, я буду работать. Bunlar hamısı qeyri-müəyyən növ feillərin məstər formasıdır. Bir də Qeyri-müəyyən dediyinə nəzərdə tutulur ki, müəllimə? Feillər ümumiyyətlə 2 növ olur. Qeyri-müəyyən və müəyyən növ. Qeyri-müəyyən növlər что делать sualına cavab verir. Müəyyən növ feillər что сделать. Qeyri-müəyyən növ feillər indiki zamanda istifadə olunur. Bax, biz sizlə bu günə qədər keçdiyimiz bütün feillər qeyri-müəyyən növündə idi. Amma müəyyən növ feillər gələcəkdə istifadə olunur. Heç vaxt indiki zamanda istifadə olunur. Bax, misal üçün, sizə misal çəkim. Читать и прочитать. Я читаю. Çitad indiki zamanda, geç proçitad gələcək zamanda işlənir. Sağ ol. Ya читаю, mən oxuyuram. Ya prочитаю, oxuyacam. Başa düşdünüz? Biz onu sizdən keçəcəyik. O hələ qabaqdadır. Yəni, indi biz sizlə keçdiyimiz bütün feillər qeyri-müəyyən növ feilləridir. Sonra быть feili nə vaxt istifadə olunur? Olacaq məndə nəsə. Yəni, gələcək haqqında biz danışırıq, gələcək planlar haqqında. Misal üçün, mənim imtahanım olacaq. У меня будет экзамен. Təkdə. İmtahanlarım olacaq. Будут экзамены. У меня будут экзамены. Mənim imtahanlarım olacaq. Bir də bu getmək feili. İti və yexać. Biz Azərbaycan dilində də eyni istifadə edirik onları. Misal üçün, bax, gələcək zamanda istifadə edirəm. Sabah mən işə gedirəm. Gedəcəm demədim. Deyirəm, gedirəm. Görürsünüz, sabah haqqında mən indiki zaman feilini istifadə elədim. Rus dilində də eyni var. Завтра я иду на работу. Gördünüz, sabah haqqında danışdım, gələcək haqqında danışdım. İndiki zamanda feili istifadə elədim. Həmçinin ехать da elədir. Завтра я еду к маме. Sabah mən anamgilə gedirəm. Başa düşdünüz? İti və ехать feilləri gələcək zaman haqqında biz danışanda indiki zaman formalarını istifadə edirik. İtçi və yexaç feili. Bəli, gələcək zamanda istifadə olunanda
indiki zaman formaları istifadə olunur. Və misal üçün deyirsiniz ki, я завтра иду на работу. Sabah mən işə gedirəm. Я завтра буду идти на работу demirlər. Budu idти. Hə, də yəni gələcək, budur gələcək zamanı bildim. Bu iki feil də işlətməyəcək. Bəli, завтра я иду на работу. Yəni bu qrammatik cəhətdən düzgündür. Bəli, завтра я иду на работу. Завтра мы едем в город. Misal üçün sabah biz şəhərə gedirik. Yəni gələcək haqqında danışanda imенно идти və ехать feillərindən istifadə edə bilərik indiki zamanda. Yaxşı. Hə.